Dizlərimi qucaqlayıb söykənirəm divara. Əllərim qoynumda donur. Hey baxıram tavana. Bu divarlar nə qəddarmış. Düz üstümə gəlirlər. Lənətə gəlmiş təkliyim güzgülərdə görünmür. İndi məni ovutmur. Divardakı rəsimlər. Qızım, səni düşündükcə düyümlənir boğazım. Sən gedəndən ağlayıram, sən gedəndən bomboşam. Tavandakı ləkələrlə danışıram, susuram. Sən getdiyin iki aydır. Özümdən yorulmuşam. İndi bütün nəğmələrim hüznü sənin gedişin. İndi mənim əzablarım darıxmaq yox, diri gözlü ölümdür. Bir gün yəqin anlayarsan. Anlayarsan atanı. Səndən ayrı yaşamağım ömür deyil, zülümdür. Saçlarını, gülüşünü unutmaqdan qorxuram. Saçlarını, gülüşünü, baxışını sevdiyim. Qorxuram ki, böyüyəsən, mən görməyim boynu. Qorxuram ki, ölüb gedəm, səni bir də görməyəm. Səni sıxar bu əcaib bəxtimizin oyunu. Lənət olsun bu taliyə, hərəmiz bir tərəfdə. Nə yanında qardaşım var, nazında oynayası. Nə anam var, gecələri sığınasan köksünə. Bəlkə sənə şirin gələr hələ, hələ nənə laylası. Sən olduğun şəhərdə də havalar çox soyuyub. Gecələr üşümür ki, şəkər buraya yağan. Səndən elə nigaranam, canım qızım, biləsən. Əsl adı işgəncədir. Əsl adı işgəncədir bu dərdli darıxmağın. Mən daşını çoxdan atdım, insan tək yaşamağın. Orada yağışlar başlasa, qollarını geniş aç. Bəlkə mənim gözyaşlarım sənə çatar yağışla. Gözlərinə qurban olum, mənim üçün darıxma. Mənim bəxtim nəs gətirib. Bir lənətli qarğışla. Bacarırsansa, xatırla. Bir də məni bağışla.